Ve işare verildi. Zirə futbolçuları topa ilk toxunuş etdilər. Oyun başladı. Geriyə Aliyev. Aliyevdən əks cinah. Hücumun səmtini dəyişir qismət. Məqsəd sahibli oynayır. Qapı önünü ötürmə. Zərbəyə çevrildi. Və nəhayət Rəşad Əzizli də. Künc zərbəsi. Mirsəfər onu ötürməsi qapı önünə. Yenidə müdafiəçilər sayıq davranırlar. Topu uzaqlaşdırırlar. Omar Hani. Qəbələn növbət həmləsi. Yerlə ötürmə. Zərbə və qol! Fərdi ustalığı sayəsində keçidi. Ötürməsi. Hüseynlinin zərbəsi. Rikoşet. İndi isə sürətli əks hücum ola bilər Zirədən. Rəhim Sadıqov topu önünə atdı. Rəhim Sadıqov irəliyir. Rəhim mərkəzə doğru hərəkət etdi. Uzaqdan zərbə! Salif Usuma! Sadıqovun bax bu hərəkəti dabanı ilə topu necə önünə atdı. Yüksək texnikası sayəsində bunu etdi. Daha sonra əlbəttə ki, irəliyib zərbə vurmaq şansları. Artıq tələskənlik, müəyyən stres də yarana biləcək futbolçularında bu istənilən halda oyun keyfiyyətinə təsir göstərir. Burada isə Rəşad Əzizli çıxışda inamlı oynayır. Vaxtında qapısını tərk elədi və topa birinci çatdı. Aliyevin ötürməsi, çox hündürdən getdi top və Rəşad Əzizli. Vaxtında baxaq, burada hər şey, bax, mübarizədən başladı, yeri yıxıldı. İşarə verildi, Allahın ötürməsi. Başla zərbə, daha bir zərbə və top dirəkdən qayıdır. Omar Hani topu oyunda saxladı. Allah yeri yıxılıb, hakim davam deyir. Eldar Quliyevdən ötürmə, Renato Kulaç. Topu uzalaşdırırlar, zərbə və Rəşad Əzizlinin seyvi. Hesabı bərabərləşdirmək çox yaxın oldu qonaqlar. İzləyə hücumu bir daha. Renato da iştirak etdi bu hücumda. Topu heç üçün uzağa göndərə bilmədi Qəbələ futbolçuları. Nəticədə Rüstəm Əhmədzadə az qala fərqlənəcəkdir. Künc zərbəsi yerinə yetirildi bu arada. Zirə futbolçuların topu oyuna daxil etməsə imkan verməsə də Zirə artıq hücumdadır. İsa Cibrila. Cibrilanın zərbəsi. Rəşad Əzizli. Daha bir zərbə. Top qapıdan yan keçir. Çox yaxşı fürsəti. Boşa verir Zirə və qapıdan zərbə işarə eləyir. Cavid Cəlilov. İsa Cibrila yerinə yetirməyə çalışarkən toqquşdu burada rəqib futbolçularla. Gəlin, baxaq nə baş verir. Bu təkrarda yaxşı görünəcək. Burada iki Zirə futbolçusu birdən-birə yeri yıxıldı. Həm Paxlan, həm Cibrila. Son toxunuş kimdən idi? Son toxunuş istənilən halda Zirə futbolçularından birindən edilmişdi. Biri tərəfindən edilmişdi. Ya Paxlan idi bu, ya Cibrila. Elma Baxşıydı bu arada, texniki zonanın düz arxasındadır, çox uzağa getməyib və Cavid Cəlilov özü təkrara baxacaq. Çox çətin epizoddur, açığı. Cavid Cəlilov, heç nə görmürəm dedi, bəli, heç nə görmürəm dedi. Ruan Renato artıq irəli yollanıb. Hacıq Acılı, sağ cinahlı oynadı Qismət Aliyev. Qismət cərmə meydançasına sol ayaqla ötürmə, başla zərbə alınmadı. Uzaqlaşdırmağa çalışır Qəbələ topu, acağı acılı, zərbə cəhdi, uğursuz, uğursuz alınır. Cərmə meydançasında cəmi 2 Qəbələ futbolçusu yer alıb, bir səsləndi. İndi top gəlir cərmə meydançısı, Afrikon başla zərbəsi və Thiago Silva möhtəşəm tunlanışla burada topu. Növbəti standart vəziyyət Qəbələn qapısı qarşısında. Qismət alıb ötürməsi cərmə meydançasına, Avaşlı topu uzaqlaşdırır. Daha bir ötürmə, daha bir əmlə. Çantakiyasın zərbəsi Rəşad Əzizli. İzləyirik təkrarı. Çantakiyas topu qəbul etdi, çevrildi, zərbə indirdi. Amma zərbəsi o qədər qüvvətli alınmadı. Mehraj Baxşalı. Artıq əlavə olmuş 10-cu dəqiqə gedir. Hücum sol cinahdan davam edəcək. Ötürmə cərmə meydançasına. Rikoşet. Daha bir əks hücum şansı və bu da son. Qəbələ mövsümdə ilk qələbəsini qazanır. 5-ci turda lider Zirəni məqlub edərək 1-0 hesabı ilə Qəbələ